Azərişıq Açıq Səhəmdar Cəmiyyətinin növbəti elektrik enerjisinin talanması faktını aşkara çıxarıb. Qeyri əhali abonenti olan şəxs elektrik sayğacına bu dəfə daha çox rast gəlinən üsullarla yox, daha gizli bir variantla müdaxilə edib. Lakin sayğacı aylıq baxış zamanı bu xoşa gəlməz hal müəyyən edilib. Yoxlama zamanı məlum oldu ki, sayğacın arxa hissəsindən xüsusi dəlik açılmışdı və bu dəlikdən müdaxilə olunaraq sayğacın kontaktorunun kommutasiya naqilləri kəsilmişdir. Bu kabel xəttinin kəsilməsində əsas məqsəd elektrik sayğacının proqram təminatı ilə kontaktor arasında olan əlaqənin kəsilməsidir. Azərişıq Açıq Səhəmdar Cəmiyyətinin müvafiq strukturları bu istiqamətdə mütəmadi monitorinqlər keçirir və istənilən neqativ halların qarşısı alınır. Üstəlik istismara verilən sayğaclar müasir və rəqəmsal olduğundan bütün müdaxilə halları sayğacın yaddaş blokunda əks olunur. Laboratoriya şəraitində sayğaclara proqram əlavəsi tətbiq olunaraq həmin müdaxilə halları detallı şəkildə təsdiqini tapır. Azərişıq Açıq Səhəmdar Cəmiyyəti olaraq bütün abonentlərimizi xəbərdar edirik. Elektrik sayğaclarına müdaxilə aşkar olunarsa, onların elektrik enerjisi verilişləri tam dayandırılacaq. Kənar qoşulmalar təkcə elektrik enerjisinin talanması, ödənməli olan məbləğdən yayınmaq demək deyil. Bu, həm də elektrik təsərrüfatına ziyanın vurulması ilə nəticələnir. Digər abonentlərin də keyfiyyətli, fasiləsiz və dayanıqlı elektrik enerjisi ilə təmin olunmasına maneələr yaradır.